Cooper hücum devam edir. Kapıya zərbe indirilir ve gol! Hesap açılır ve golun müəllifi Faycal Reras 15-ci dəqiqə Qarabağ hesabına keçir. 1-0 Qarabağ hesabı döndədir. Rəqib meydanında gol vururuq. Bir daha baxırıq. Rəşad, Maksim və müdafiəçini qabaqlayır. Facar Eras müdafiəçilərimizin qurduğu. Belə deməmişdi bu hücum. Bu izləyə bu gəlməz. Zərbəsini başla zərbə. Hesab bərabərləşir. 40-cı dəqiqə və golun müəllifi Stefan. 2 nömrə. Standart vəziyyətlə gol buraxdı. Mark Mitchell ötürməsi. Və iki futbolçunun əhatəsində Stefan başla dəqiq oynayır. Fikir verin. Hardan? Qapçı gecikmişdi burada. Wagner. Hücumçunun arxasında durmaq yox. Baxın, fikir verin. Bəsit bir gol buraxdıq. Açıqı. Bu cür tam qapçı meydan içərisində tutulan top. Və qapçı da çıxışdı. Gecik. Mikel, ara ötürməsi. Romero, top açıla biləcəyimi? Çatdı və qapçı Ron Ferguson. Top meydandan çıxarır qapıya. Paralel bir ötürmə gəldi. Romero'dan Ferguson top meydandan çıxarır. Küncdən zərbə yenitiləcək Qarabağ. Bir vaziri Qara Qarayevin. Məlçun Mikelin ötürməsi. Qara hücumu başlamışdı. Qara, Mikel, Romero və qapçı. Fəal idi. Daha aktiv idi. İndi qapıya zərbə. Fikir verirsə hər topun qarşısında özlərini atırlar. Sipər edirlər özlərini. Linford futbolçuları. Ötürmə gəlir. Qapıya zərbə, Dani Quintana'dan dəqiq deyil və orada Mikel də var, topa toxuna bilmədi və topu. Olur. Romero'nun zərbəsi, qarşı kəsində arınca Abbasın ötürməsi. Hücumun davamında isə Dani'nin zərbəsi və burada Eri hələ kirəliyir və sarı vərəq olacaq. Mikel sarı vərəqə azalır. Birdən bir daban ötürməsi. Açdı, kəsildi. Qapıya ovanlanmışdı topu. Abbas, Abbasın səhvi var. Abbas təkbətəyə biz o köbut səhv. Leveri, Leveri allancı hərəkət. Leveri zərbəsi və salam. Abbas, Abbas. Deyinədin Abbas. 3-1 olur hesab. Üç-bir çəkildir. Fikir verin. Belə bir vəziyyətdə Abbas Hüseynov. Düzdür, Qara Qarayev özünü çatdırdı, amma yetərli olmadı. Təəssüf. Sanki püskuda dayanıb şikarını gözləyən bir yırtıcı idi. Leveri və istəyinə də çatdı. Tez də Qarabağı götürdü. Mahir. Mahir götürmə. Romero, Mahir bədə, Mahir direkdən qayıtdı, top inanılmazdı amma. Mahir əmrəliyinə etdi. Bir hədiyə idi, bir şans idi, bir tanrının bir lütfi idi düşmüşdü top qarşısına amma. Belə bir vəziyyətdə topu nə cür qapıdan keçirməmək mümkün oldu. Bir daha. Az əvvəl Kepsor'un təkrarına baxaq. Fikirlərin Mahir Əmrəlinin önünə düşdü top, rəqib müdafiəçi. İki sarı bir qırmızı deməkdir. Apoel'i görüşdə aldığı qayda pozuntusu varmı? Sarı vərəqə Mahir Əmrəliyə simulyasiyaya görə göstəriləcək. Özünü yerə atdı deyir hakim və ona görə Mahir Əmrəli. İki oğlu artıq sarı vərəqə. Barda əvvəl Mikel və burada heç bir şey yox idi. Əli. Mahir cərmə meydançasında onun ötürməsi, Geyiz zərbəsi yaxşı alınmadı. Yumuşaq bir zərbə alındı. Maqayı Geyidən və Romero. Romero'dan ötürmə, ay, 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 ay. Epizoda baxın.
Romero. Romero ve penaltı. Penaltı kazanır. Romero'ya karşı çobudluk ve Qarabağ penaltı vuracak. 90 üstə gəl ikinci dəqiqə il artması üçün təbii ki bir mənalı şəkildə penaltidir. Yenə burada ikinci dəqiqədə yekunlaşmaq üzrədir. Magaye qeyib gol! 3-2 olur hesab. Qarabağ fərqi minimum endirdi. 90 üstə gəl 3-cü dəqiqənin başlanğıcında penaltini qola çevirir Magaye qeyib və bu hesab bizə cavab görüşü üçün ümid verəcək. Verir. Təbii ki 3-1 başqa, 3-2 başqa.